Şəxsi münasibətlər zəminində yaranan mübahisə bıçaqlanma ilə nəticələndi. Belə ki, Gəncədə bıçaqlanma hadisəsi baş verib. Hadisə gün orta saatlarında şəhərin Cavadxan qəsəbəsində qeydə alınıb. 1993-cü il təvəllüdlü İbrahim Həsənov Bud nahiyəsinin kəsilmiş-deşilmiş yarası ilə Gəncə şəhər Birləşmiş Xəstəxanasının tabeliyində Zülfüqar Məmmədov adına xəstəxanasına yerləşdirilib. Dərhal yaralıya yardım edilib. Vəziyyətinin orta ağır olduğu bildirilir. Bugün saat 1 radələrində xəstəxanamıza Həsənov İbrahim müraciət etmişdir. İlkin baxış zamanı xəstədə sol budun kəsilmiş, deşilmiş yarası və sol barmaqdan kəsilmiş yaralar diaqnoz qoyulmuşdur. Xəstə ilk yardım olundu, yaralar tikildi və acil şöbəsinə yerləşdirildi. Xəstənin vəziyyəti normaldır. Araşdırma zamanı məlum olub ki, 29 yaşlı gənci Rəsul Osanlı aralarında yaranan şəxsi münasibətlər zamanı bıçaqlayıb. Səlahiyyətlərin keçirilməsi müvafiq tədbirlər nəticəsində hadisəni törətməkdə şübhəli bilinən Rəsul Osanlı saxlanmalar arasında da təhvil verilib, hazırda araşdırmalar davam etdirilir. Qeyd edək ki, söyüşə görə baş verən davanın bıçaqlanma ilə nəticələndiyi bildirilir. Bıçaqlanan şəxsin taksi fəaliyyəti ilə məşğul olduğu qeyd edilib. Faktla bağlı araşdırma aparılır.